Dostlar, çox diqqətlə dinleyin bu videonu. Mən sizə real bir hadisə barədə danışmaq istəyirəm. Ad çəkməyəcəm, amma bu hekayənin özündə belə çox, necə deyirlər, ibrətamiz dərslər var. Keçən ilin hardasa aprel-may ayları idi, xatırlayıram. Təbii ki, mənə çoxlu insanlar müraciət edir, bilirsiniz. Self-study şəkildə mən onlarla çalışıram. Kim ki çalışır, işləyir, sözə qulaq asır, uğur qazanır. Kim ki sadəcə alır, atır qırağa, işləmir, uğur qazanmır. Burada sirli məsələ yoxdur. Gərək hər şey olduğu kimi deyək. Amma bir misal vermək istəyirəm ki sizə. Burada siz xeyli suallarınıza cavab olacaqsınız. Deməli, o müraciət edənlər içərisində mənə bir həkim var idi. Və təbii ki, tələbələrdən çox var və bir tələbəni yadında saxlayıb ad çəkmək istəmirəm. Deməli, bu həkimin hardasa 40-dan çox yaşı var idi. Tələbəmizin isə universitetdə səhv etmirsə, ikinci kursdaydı. Və bunlarla mənim ayrı-ayrı danışıqlarım oldu. Həkim təbii ki, dinlədi məni səbirlə və mənə bildirdi ki, mənim özümün demək olar ki, evdə belə keçirməyə vaxtım yoxdur. Günümün əksər hissəsini xəstəxanalarda keçirəm falan filan. Amma mən bilirəm ki, bu ingilis dili artıq mənə lazımdır. Məsələ yalnızca maliyyəmin düzəlməsində deyil. Mən onsuz da yaxşı həkiməm falan filan. Amma bu dili öyrənərək mən ixtisasım barədə daha dərin ədəbiyyatlar oxumaq istəyirəm. Ki, kifayət qədər də haqlıydı. Və həmçinin də konferanslarda iştirak etmək istəyirəm. Dedim, amma mən tələsmirəm sözün əsl mənasında. Çünki adam təkcə ingilisini öyrənməyə görə deyil həyatında. Yəqin ki, uğur qazandığı işlərin hamısının səbir və davamlı işləmək hesabına olduğunu bilirdi. Və mənə özü dedi ki, hətta siz nə qədər müddət deyirsiniz? Mən dedim, il yarım. Dedi, il yarım yox, mən 3 ilə qədər gözləyə bilərəm. Əla dedik və başladıq dostlar. Paralel olaraq, həmin dövrlərdə mənə müraciət edən bir tələbə, Orxan müəllim, mən yenə də bilirsiniz, tələbələrin, yəni, əslində bu biraz təcrübəsizlikdən irəli gəlir, normaldır. Amma yenə deyirəm, gərək ki, dinləyib, necə deyərlər, peşəkar insanlara qulaq asmaq lazımdır. Təcrübəsiz olmaq deyib bir şey yoxdur. Mən də bir gün təcrübəsizdim. İndi də bəzi işlərdə təcrübəsizəm. Amma öyrənmək, dinləməkdir. Yəni, xüsusilə kimdən dinləmək, o mühüm məsələdir. Məsələn, mən də eyni şey deyəndə ki, əksinə sənin vaxtın var, sən tələsmə, ikinci kursdasan, ikinci, üçüncü il kurs illəri, həsr elə self-studiya, sözün əsli mənasından bu dili gözəl şəkildə mənimsən, sonra da dördüncü kursda indi bu IELTS dili, başqa imtihanlar dili çox rahatlıqdan alıb gedə biləcəksən. Dedi, yox Orxan müəllim, məndə alınmır, mən elə kurs sistemində işləyəcəm falan filan. Dedim, yaxşı, təbii ki, amma dedim, çox xahiş edirəm, çünki mənə tez-tez yazırdı, tez-tez yazırdı, hələ də yazır. Və nə oldu dostlar? Baxın, onun üstündən artıq xeyli müddət keçdi. Xeyli müddət keçdi. Mən bu həkimin nəticələrinə baxıram. Həqiqətən də sözün əsli mənasında heyran oluram. Yəni, adam demək olar ki, proqramın artıq bir 70%-ini tamamlamaq üzərindədir. Və özünün də dediyinə görə, mən bunu demirəm, artıq istənilən beynəlxalq insanlarla danışıqda rahat şəkildə başa düşür. Yəni, xaricilərlə danışıqda başa düşür. Özü də yəni, heç bir xüsusi məqsəd qoymadan sadəcə həyat tərzinə çevirəyə və daha çox, özü də deyir ki, maşında mən keçirirəm günümü, evdən, işə, işdən evə gedərkən o vaxtlar dinləyirəm və bu şəkildə də davam edəcəm. Və mən əminəm ki, bu insan, yəni bir 2 il ərzində bu şəkildə gedərsə, inanın ki, onun o ingilisi o şəkildə başa düşəcək ki, o 10 ildə kursa geçsəniz, siz o şəkildə başa düşə bilmərsiniz. Və onun danışığı, demirəm belə super advanced səviyyə, amma elə axıcı danışacaq ki, o insan. 9 ailəsi də alsanız, siz o şəkildə axıcı danışa bilməyəcəksiniz. Bu olacaq. Amma bu tərəfdə tələbəmiz isə üstündən müəyyən vaxtlar keçib. Mən əminəm ki, o tələbəni dindirsək, ancaq əzbərçi cümlələr, bəlkə də 5-6 min söz ehtiyatı, qramatikası super, hələ də qalacaq ortada. 100% bu hadisə baş verir hal-hazırda və mən əminəm ki, yaxın günlərdə bəlkə də danışacaq, onunla yazacaq. Burada nə misal çıxır, dostlar? Baxın, biz istəsək də, istəməsək də, biz qəbul etsək də, etməsək də zaman gedir, vaxt gedir. Birinci kursa başlayan insan dördüncü kursda olacaq, 40 yaşında həkimin sabah 45 yaşı olacaq. Amma zamanında verilən doğru qərarlar, artıq bundan sonraki 3-4 il ərzində sənin o verdiyin qərara görə nəticəvin necə olmasını şəkilləndirir. Və bu qərarlarda, yenə də təkrar edirəm, gərək ki, mütəxəssislərin köməkliyi ilə olsun. Yoxsa məncə belədir, məncə elədir, filan kurs belə dedi, filan kurs adı, bəli, hamı hər şey deyə bilər. Dolayısıyla dırnaq içərisində hər hərin öz həqiqəti də ola bilər. Amma elə bir şeylər var ki, bu elmə əsaslanmalıdır, bu tədqiqatlara əsaslanmalıdır. Bizim bu tələbənin çox pulu yoxdur,
gündə kurs dəyişsin və hərəsinə 100-100-100 manat verib ilin sonunda məyus şəkildə otursun və pulunu zamanında itirmiş olsun. Amma çox təəssüf olsun ki, bizim əksəriyyətimizdə olan problem pul və yaxud da ki, metod problemi deyil. Bunları bir şəkildə həll edirlər. Problem səbirsizlikdə, iradəsizlikdə və müəyyən qədər də yəni biraz bu sosial network ki var, şəbəkələr var, orada hər şeyin sanki bir gecənin içərisində baş verdiyini bu təəssüratı yaradır bizə sosial şəbəkələr və biz də istəyirik ki, niyə mən o zaman əziyyət çəkməliyim? Amma elə deyil dostlar, yəni bizə göstərilən icebergin üst tərəfidir, icebergin altında işlər görülür və çalışır siz o icebergin altını araşdırasınız və altını araşdırana görəcəksiniz ki, yəni, bura yəni, yalnız və yalnız iradəli insanların işidir. Və siz 2 ildən sonra kiminsə səlis şəkildə ingilis dilini öyrəndiyini görəndə və ondan soruşanda və baxanda ki, sizdən bəlkə də 10 dəfə az pul xərcləyərək 10 dəfə də yaxşı nəticə əldə edib. Siz necə deyərlər? Təəccüblənməyin. Sadəcə o doğruları axtardı, tapdı və arxasına getdi. Siz isə yanlış vədlərə inana-inana hələ də ümid edirsiniz ki, bir seyirli çubuq çıxacaq və mənə 3 ayın girişi öyrədəcək. Bu baş verməyəcək dostlar. Hər birinizə uğurlar.